Nizami Gəncəvi mədəniyyətlər arasında körpü mövzusunda Nizami Gəncəvi Beynəlxalq Forumu Azərbaycanda və ölkədən kənarda Nizami Gəncəvi yaradıcılığına maraq və diqqəti artıracaq. Tədbir iştirakçıları bu fikirdədirlər. Azərbaycanda ən çox təşviq edilən, ən çox yayılan Nizami Gəncəvi və onun yaradıcılığı olubdur. Bu, onun xəbər verir ki, Nizami Gəncəvi bilavasitə Azərbaycanla bağlı olan, Azərbaycanın dünyaya bəxş etdiyi ən böyük filosof, şair və mütəfəkkirdir. Eyni zamanda bugünkü tədbirin haqqında mən qeyd eləmək istəyirəm. Bu tədbirdə çoxlu xarici qonaqlarımız, çox dəyərli dövlət xadimləri, mədəniyyət nazirləri iştirak edir və bu da göstərir ki, Azərbaycanda Nizami Gəncəvinin 880 illik yubileyinə Azərbaycanla qonşu olan, Azərbaycana hörməti və ehtiramı olan ölkələr böyük diqqət və maraq göstərirlər. Nizami Gəncəvi sadəcə Azərbaycanın deyil, Türk toplumunun öndə gələn filozof, şair və ilim adamlarından biriydi. Sadəcə Türk toplumunun da deyil, dünyaya insanlığı anlatan, insanlık için gerekli olan alt kültürün neler olması gerektiğini çok iyi anlatan, çok iyi savunan çok önemli bir değerdi. Türk toplumunun biliyorsunuz farklı farklı kültür bahçeleri var. Bu kültür bahçeleri birleştiği zaman da günümüzdeki Türk toplumunu, büyük Türk toplumunu oluşturuyor. Burada Nizami Gəncəvi'nin çok büyük bir payı var.